Bir də orada bir kəlmə işlətdiyi tək qalmışam. Ən azından ailəm tərəfindən atılmamışam. Ən azından sən bu TikTok-da özün belə şey sayırsansan, ən azından ailəm mən atmayıb. Tək sən qalmışam. Yazıq, adam axtarsan evdə oturmağa, mən yox. Məni sevənlərim də var, ətirazım da var. Tək sənsə, bəyquşsənsə, o sözü dediyiə görə deyirəm ha. Bəyquşsənsə, atası tərəfindən, atılan, qardaşı tərəfindən rədd olunub. Ümidə nəslindən Altdan silinənsənsə mən yox. Başa düşdün? Tək sən sə, o sözü deyəndə birinci get küzgün qabağında otur özünə bax gör nə danışırsan. Ailəsi tərəfindən atılıb rəddolunan sənsə mən yox, o da yediyin toxlara görə. Başa düşdün? Yaxşı olsaydın qardaşın, dədən bu gün yanında olardı. Valideynin yanında olardı. Bu sözü səbəs eləsən. Tək sən sə mən yox. Mənə deyirsən, nə amina dalaşırsan? Bir öz ətrafına bax. Qafı döyəcək bir qardaşım qədən yoxdur. Sən kimin var uşaq? Mənim atam rəhmətə gedib, anam var. Ətrafım var, özüm var, padruqalarım var, dostlarım var, TikTok var. TikTok ailəm var. Necədir mənim kimim var? Qaldı orada deyir, "Adəmi Sadiqi seyrirdim." Vaxtilə Cəmal Sadiyəndə Adəmlə oyna. Bu O, sür sür mənlik deyil sonra getdin oynadın qucağında 30 sudan maç elədin görsən özün danışmadın o adəmlə Belə də şey pinti olmaq petrətin olmaqdan yaxşıdır dəstəyçilərin direktdə yazmağa mən pox yeyərəm kimisə dəstəyçisinə direktdə yazaraq pox yeyər hansısa dəstəyçi də mənim adımdan deyər içərəm o dəstəyçində o da